Özüm yaratmışam bunu. Özüm yaratmışam bunu var ki. Memarı da özüm var. Erden bir buraya gelen ona bakmaz. Çok güzel abiler. Güzel şehrimiz var. Gün günden de güzelleşir. Gün hava çok yakışır. Sema da açıktır. Deniz de sakittir. Bayram olsun en tatlı bölgelerde şaşır. Kukla tiyatrının arkasındaki öğüt meydanı. Bugün saat 7'de başlayırıq. Akşam saat 7. Dənizdə katerlər də olacaq. Dənizdə? Bəli, dənizin özündə katerlər olacaq. Böyük gəmilərdən fontanlar olacaq. Aha. Gözəl bayram şənliyi olacaq. Aha. Akşam saat 7'de. Digər tərəfdən Nəsimi rayonunda, Nizami rayonunda, bütün rayonların baş meydançalarında, parklarında akşam saat 4'dən böyük şənliklər başlayır. Çox gözəl, burada 7 olacaq. 7-dən 8-ə kimi hətta canlı yayımda verilişi gözlənilir. Bəli. Televizor vasitəsilə bütün zəhmətkeşlər Milli Parka bayram şənliyinə dəvət olunurlar. Vətəndaşlar. Vətəndaşlar. Çünki vətəndaşların bəzi zəhmətkeş deyiləm. Düz deyirsiniz, düz deyirsiniz, düz deyirsiniz. Tüm vatandaşlar da evet. Bəli. Şəhəri batlaşdırmışıq, ha? Necədir? Sizin göstərişlərinizi yerinə yetirəcəyəm. Əmin olun. Yaxşı da, hamı da razıdır. Çox sağ olun. Hətta bunlar razılar da razıdır. Bunlar heç vaxt bir şeydə razı deyirlər. Her defa bir şeye kult koyarlar mütlər. Avullar da razı. Çok sağ olun. Minnettarım. Temizliği yakışıyor.